Gəncədə 123-cü teatr mövsümünün açılışı olub. Cəfər Cəbbarlı adına Gəncə Dövlət Dram Teatrının kollektivi görkəmli rus yazıçısı dramaturg Anton Çexovun Vanya Dayı piyesi əsasında hazırlanan eyni adlı tamaşanı təqdim edib. Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə hazırlanan tamaşa ötən mövsümün sonunda təhvil verilib. Teatrın baş rejissoru İradə Gözəlovanın quruluş verdiyi səhnə əsərində əməkdar artistlər Ramiz Vəliyev, İlham Hüseynov, Novruz Cəfərov da daxil olmaqla ona yaxın aktyor rol alıb. Tamaşanın quruluşçu rəssamı Elnur Axundovdur. Teatr sevərlər, ziyalılarımız bilir ki, Çexov yaradıcılığına hətta Rusiyanın özündə belə müraciət etməyə hər adam, hər rejissor, hər yaradıcıdan cürət eləmir. Çünki Çexov yaradıcılığı çox dərin, çox incə, çox hər tərəfli insan həyatını əhatə eləyən bir yaradıcılıqdır. Vanya Dayı əsərində hadisələr 19-cu əsrin sonlarında cərəyən edir. Uzun illər Moskvada yaşayan professor maddi problemlər ucbatından şəhəri tərk edib, vəfat etmiş arvadının kənddəki malikanəsinə köçmək məcburiyyətində qalır. O, özü ilə birlikdə bura gənc həyat yoldaşını da gətirir. Professorun qayını Vanya Dayının və kənd həkiminin gənc qadına vurulması malikanədə qarışıq vəziyyət yaradır. Kənd həyatına öyrəşə bilməyən qadın isə ilk fürsətdə buranı tərk etmək həvəsindədir. Mən də belə bir fikir yürütdüm ki, hara getsən özündən qaça bilməyəcəksən. Fərqi yoxdur harada yaşayırsan. Dünənkini və sabahı yaşa, amma bugünü yaşa. Bugünü yaşayandan sonra sən çox xoşbəxt olacaqsan. Hər günü balaca bir, bilmirəm, gül dəstəsi gördün, ona sevin. İnsan gördün, gözlərinə baxdın, bir gülüş gördün, ona sevin. Balaca xırda şeyləri sevinəndən sonra artıq insanın həyatı o qədər də pis olmur və heç yerdən qaçmaq istəmirsən. Gəncə Dövlət Dram Teatrı bu mövsüm tamaşaçılara bir sıra yeni əsərlər də təqdim edəcək. Eyni zamanda Anton Pavlovich Çexovun Duşeçka Naziyənin əsəri üzərində də yaradıcılıq işi gedir. O əsər demək olar ki, yaxın günlərdə təhvil veriləcəkdir. Həmin tamaşanın da quruluşçu rejissoru yenə İradə Gözəlovadır. Bundan qeyri Avtobus əsərinə quruluş veriləcəkdir. Bundan qeyri ilin sonuna yaxın növbəti bir əsər üzərində yaradıcılıq işinə İradə Gözəlova başlayacaqdır. Bu Hüseyn Cavidin İblis əsəridir. Dram teatrın kollektivi hər il olduğu kimi bu ildə bir sıra xarici festivallara dəvət alıb. Yaradıcı kollektivin ilk qastrol səfəri isə Moskvaya olacaq. Gülnar Fazilqızı, Ceyhun Elbrusoğlu, Gəncə.